Sağ salam olsun cemaat. Bilmirəm bilirsiniz ya yox. Cənab Prezident Ağdamdan Şuşaya yol çəkilməsi üçün 50 milyon manat vəsait ayırdı. Sözüm buradan bəzi dırnaq arası məmurlaradır, bəzilərinə, İraq yaxşılarından. O puldan bir manat yeyənin Allah balasını ödüsün. O puldan bir manat yeyən, o 50 milyona bir manat yeyən şərəfsizdir, qeyrətsizdir, alçaqdır, oğraşdır, namussuzdur. O puldan bir manat yiyen, ay memur, sen o puldan bir manat yiyesen, o 50 milyondan sen özüne xeyir götürsen, sen şerefsizsin. O torpaqlara göre şehitlerimiz olubdu, o torpaqlara göre canlar verilibdi. Bugün Ağdamdan Şuşaya yol çekilirse, bizim şehitlerimizin ve əskerlerimiz sağ kalan əskerlerimizin sayesindedir. O pula haramçılık qatan şerefsizdir.